sahibimiz Şuvalan futbol komandasının baş məşqçisi Adil Şükürovdur. Adil müəllim, bugün yoldaşlıq oyununda Bakı FK komandası ilə görüşdünüz. Lakin öyle biraz arkeş kimi de kenardan bakanda sanki yoldaşlıq oyunu deyil, yani çempionat oyunu kimi geçirirdiniz. Gergin mübarizə getdi, 2-1 hesabı ilə qələbə qazandınız, yani oyunu şərh edirdiniz hemen. Yani biz aradakı olan milli komandamızın oyunun əlaqədə arada olan fasilələrdən istifadə etməyə çalışdıq ki, yani bir, yaxşı bir rəqimlə oynayaq. Həqiqətən də Bakı komandası həqiqətən çox güclü komandadır. Həqiqətən də o baxanda komanda, heyətlə baxanda hər yeri görünür ki, o komandada oynayan uşaqların hamısı, əksəriyyəti hamısı yani böyük futbol oynamış, öz keçmişi, karyerası olan futbolçulardır. Və ona görə də yani belə komandaya qarşı əsas fikrimiz odur ki, oynayaq ki, yani komandamız oyun rejimindən düşməsin, oyun sürətindən düşməsin. Və o da ki, onların rəhbərinə, bütün komandaları minnətdarım bilirəm ki, sağ olsunlar, yani belə oyunda bizə bizi ilə həmfikir olub, yani oyunu şey, oynamamızda razılıq edir. Oldu mu?